Bugün Qarabağ Komitəsi növbəti konfrans keçirib. Konfransda cari məsələlər, Qarabağ probleminin həllinin mümkün yolları müzakirə olunub. Tədbirin sonunda sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun saxlanılaraq 4 saat dindirilməsi qəti şəkildə pislənib və bu barədə komitə bəyanat yayıb. Gələcək Azərbaycanın müstəqilliyində vuruşası insanlardır. Əgər qərbdən, şərqdən, cənubdan, şimaldan Azərbaycan ərazi bütövlüyünə bir ziyan gələrsə, Azərbaycanın müstəqilliyinə bir ziyan gələrsə, hamısı sinəsən açıq güllərinin qabağına gedəsi insanlardır. Ondan sonra danışım, yoxsa siz söhbət edin, qutarın, sonra mən başlayayım. Sonra məni keçidirə başqa bir otaq, başa düşdüm ki, kimisə gözləyirlər, kimsə gəlsin. Ancaq o sikdə birinci, o 3 saatlı söhbətdə nə hədə, nə qorxu, nə sırf insanlı söhbətlər gedirdi. Yəni, bunun heç biri yoxdur. Sonra bir də qatarlar məni şöbə rəisinin otağına solun başında bir nəfər oturmuşdu. Dedi ki, mən şöbə rəisinin maviniyəm, familiyam Ramazanovdur. Amma şöbə rəisi bunun qabanda dik durur. Dedim ki, siz daha yüksək posta malik insansınız. Dedim, məni göndəriblə sizlə söhbət eləməyə. Mən xalq hərəkəti, 71 yaşım var, Daxili İşlər Nazirliyinin muzeyində sağa küşə ayırıblar, dedim, işləmişəm ayırıblar. Sən elə bilmə ki, sən tuta bilmərik, sən elə bilmə ki, nə bilim, işgəncə verə bilmərik, dedim, bunun hamısını keçmiş. Bu bir dəfə keçirib, bir neçə dəfə keçirmiş yoldur. Birdən qayıtdı ki, iki oğlum var, sən 9 il yarım yatmışsan, küllü miqdarda narkotiklə onları tutarıq, 9 il yarım yatarlar. Dedi, əlində belə stola vura-vura gedir, mən danışmadım. Bir də bir neçə dəfə təkrar edəndən sonra dedim, ya danışmırsan, dedim, sən dedin, mən eşitdim. Danışmağa ehtiyac yoxdur. Dedilər, çıx gözlə, apardılar yenə o bir otağa. Bir yarım saatdan sonra dedilər ki, bəs maşınla çıxart, get, dedim, maşını sürə bilmirəm, kimsə sürsün, yola qədər çıxarsın. Bir serjant qoşdular, o da yola çıxanda bildim ki, yazıq qaydanda əziyyət çəkəcək, dedim, sürə bilirəm, şuradan. Yəni, birinci dəfə idi ki, mən Daxili İşlər Naziri Sistemi 32 il işləmişəm. Kimisə deyirlər ki, sənin evladının, evladlarının cibinə, nə bilim, maşınına, evinə narkotik maddə qoyub tutacaqlar. Eləyiblər, amma deyiblər. Amma bu səfər deyirlər, xəbərdarlıq deyib, eləyir. Mən belə başa düşürəm ki, bu mənə qarşı olan təhkidi, təsir vasitəsidir. Bütün söhbətim 4 saat 10 dəqiqə mənə oldum. Söhbətim mənə qoydu ki, Azərbaycan xalq hərəkatı yaranmamalıdır. Azərbaycan xalq hərəkatı rayonlarda dayaq dəstələrini yaratmamalıdır. Mən heyrə çıxışlar eləməməliyəm. Amma obyektiv xətrinə o polkovnik, özüm polkovnik kimi qələmə verən bir söz dedi. Dedi, Azərbaycan xalq hərəkatının üzvləri heç bir xarici kəşfiyyatla ləqələ döyürlər. Bunu dedi, biz bilirik. Dedim, elə onu bilirsiniz, o böyük şeydir. Sonra dedilər ki, hakimiyyətin hansı qanadı sizə vəsait verir. Dedim, valla heyləsi varsa gətsin, versin, götürərik. Amma gətirib vermirlər, neyiniyək? Sonra dedi ki, axı ola bilməz ki, siz belə mütəşəkkəllik birdən-birə, belə rayonlara çıxmaq bu vəsaitsiz olar. Dedim, bizdə sırf vəsaitsiz gedir hər şey. Sırf özümüz 5 manat, 3 manat. Yəni, bu aspektdə söhbətlər getdi. Bunun hamısı hədə qorxuydu və Azərbaycan Xalq Hərəkatından əlaqədar olan hədə qorxuydu. Amma bir vasitə məni heç kəsə dələmədi. Bir o polkovnik deyirdi ki, elə bilmək 71 yaşım var, həbs olunmazsan, döyülməzsən, əzilməzsən, dedim, onu keçmişəm. O keçirib. Uşaqları hədələməyə, mənə pis təsir edir. Yəni, uşaqları narkotiklə küllü maqdarda tutar. Daxili İşlər Nazirliyindən, Nazirliyin nümayəndəsindən belə açıqlama özə deyirdi ki, məni yolluyublar sizinlə söhbət eləməyə, mənim üçün gözlənilməz olurdu. Yazın ki, fikirlərinizi dəyərsiniz. Mən canlı yayımda mən çox istəyərdim ki, Daxili İşlər Nazirliyinin rəhbərliyi bir açıqlama versin. Görək, bunların bu işdən xəbəri var, yoxsa yox, bəlkə onlar göstəriş veriblər. Və bizimi tutub bütün xarici səfirliklərə, prokurorluğa, aidiyyətli orqanlara deyirəm, mənim evlatlarım siqaret də çəkmirlər, mənim evlatlarım içki də içmirlər. Əgər mənim evlatlarımı kimsə narkotiklə tutsa, bu düşmənçilikdir. Mən bunu düşmənçilik kimi qəbul edəcəm. Biz siyasi müstəvidə fəaliyyət göstərmişik. Bizim şəxsi düşmənimiz yoxdur. Şəxsi düşmənçiliyimiz də yoxdur. Amma mənim babamın cibinə ya evinə narkotik qoyan artıq düşmənçiliyə çevirir. Bu siyasi müstəvilik. Bunu hamı bilsin.
suallarınız varsa. Buyurun, kimi sor? Buyurun, Fənat Bey. Mənə deyirsiniz. Yox, söz fikir, əyləşin. Yəni, mən bir mənalı şəkildə burada hansısa bir felçək ola bilməz. Keçmiş Daxili İşlər Naziri General Qarabağ uğrunda döyüşlərin iştirakçısı kifayət qədər yaşı var, aqsaqqal demək olar. Və istiqlalçı millət vəkili olaraq, Azərbaycan Milli Hərəkatının, Azadlıq Hərəkatının nümayəndələrindən biri olaraq tanınmış bir şəxs olaraq və bu gündə ictimai siyasi proseslərdə kifayət qədər aktiv olunan bir şəxs olaraq bu addım heç şübhəsiz bir mənalı şəkildə hüquqa da ziddi, qanuna da ziddi, insanlığa da ziddi, siyasi rəqabət etikasına da uyğun bir məsələ deyil və sözün doğrusu biz son illərdə şahid olmuşduq ki, insanların, valideynlərin uşaqlarına görə demək, təzyiq edirlər, incidirlər, depressiya edirlər. Yəni, bu belə bir hal ki, olubsa da hər halda bir geniş yayılmış faktor olmayıb. Yəni, valideynləri artıq övlətləri ilə təhdid eləmək, məncə bu heç bir halda insanlığa da uyğun olmayan bir məsələ deyil. Olduqsa yol verilməz haldır və heç şübhəsiz həm siyasi rəhbərlik, həm Daxili İşlər Nazirliyi bu məsələyə aydınlıq gətirmək.